Şəkidə isə təsərrüfatlardan birində iri buynuzlu malqaranın kütləvi olaraq dabaq xəstəliyinə yoluxması və heyvanlar arasında tələfatın qeydə alınması barədə məlumat daxil olub. Təsərrüfatda olan 44 baş iri buynuzlu heyvanın demək olar ki, hamısı xəstədir. Əməkdaşlarımız həmin təsərrüfatda vəziyyətlə maraqlanıb. Təsərrüfat sahibi xəstəliyə qarşı çarəsiz qaldığını deyir. Şəki rayonu Qızlar kəndində yaşayan Laçın rayonundan olan keçmiş məcburi köçkün Arif Xəlilovun illərlə zəhmət çəkib yaratdığı təsərrüfatı məhv ola bilər. Onun dediyinə görə malqara dabaq əleyhinə peyvənd olunmasına baxmayaraq xəstəliyə yoluxub və çox ağır vəziyyətdədir. Əslində vaksinasiyadan keçən heyvanlar xəstəliyi yüngül keçirməlidir. Onun təsərrüfatında isə artıq tələfat qeydə alınıb. Qalan heyvanların da vəziyyətinin yaxşı olmadığını bildirir. Vaksini düzgün olmuyumu bilmirəm, həkim düzgün vurmuyumu bilmirəm. Vaksin vurulan mal hər halda yüngül düşməlidir. Bu dərəcədə ağır düşməlidir. Bu elə düşüb ki, ağır. Yəni, çox çıxılmaz vəziyyətdir. Ən azı haradasa 2000 manata qədər indiyə qədər pul vermişdir dava dərmana. Biri ölübdür, bu bir dənəsi. Haradasa 5-6-ın da vəziyyəti pis vəziyyətdədir. Yəni, güman yoxdur ki, o dirilər, mal olar. Ərazi üzrə Özəl Baytar və Baytarlıq İdarəsinin əməkdaşları təsərrüfata baxış keçirib. Gecikdiyinə görə tələf olan heyvandan analiz üçün material götürmək mümkün olmuyub. Ərazi üzrə Baytar heyvanların yoluxduğu xəstəliyin məhz dabaq olmasının yalnız laborator müayinədən sonra dəqiqləşə biləcəyini deyir. Vətəndaş Xəlilov Arifə məxsus olan 44 baş heyvandan 37 başında dabağa qarşı peyvənd olunub. Mart ayının 29-unda. 2024-cü il mart ayının 29-unda olunmayan 7 başında səbəbi 2 aylığa qədər olduğuna görə təlimatı qaydaya icazə verilmir, bizmə vurmamışıq. Siyahda da tutturmuşuq ki, yan bu heyvanlara vurulmuyor. Ancaq heyvanın təsərrüfatda olan heyvanının dabaq olub-olmaması haqqında laboratoriya rəy verməlidir. Xəstəliyin yayılmaması üçün təsərrüfatın karantinə alınması tapşırılıb. Görüləcək tədbirlərlə bağlı təsərrüfat sahibi məlumatlandırılıb. Təsərrüfat sahibləri başqa təsərrüfatlarda da xəstəliyin yayıldığını desə də, Baytar bununla bağlı müraciət daxil olmadığını bildirdi. Hacı Ömər İsayev, Əhməd Məmmədov, ATV Xəbər, Şəki.